Əbədi yaşayanlar bədii sənədli gecəmizdə bizlərlə olduğunuza görə hepinizə təşəkkür edirəm. Qiymətli sərvət əlbəttə deyəcəksiniz vətəndir. Əlbəttə vətəndir. Bugün işığına toplaşdığınız 1997-ci ildə xüsusi tapşırıqla, vətənin tapşırığı ilə geri dönərkən 3 gün, 3 gecə mübarizə aparıb son damla qanlarına qədər vuruşub şəhid olan 8 iki cəngavərimizdən danışacaq. Gəlin, öncə onların adlarını bir daha qürurla yad edək. Bir zamanlar bu adları mən üzündən oxuyurdum. İndi əzbər bilirəm. Dəstənin komandiri Leytinant Elxan Ataxanoğlu Ağayev, Leytinant Vüqar Rızaxanoğlu Yarəhmədov, Çavuş Anar Üzeyiroğlu Rızayev, Çavuş Dinar İbrahimoğlu Mustafayev, Çavuş Nizami Səfoğlu Ələkbərov, Çavuş Aksin Əlioğlu Həsənov, Çavuş Faris Şəmiloğlu Cavadov və bugün möcüzəli şəkildə aramızda qalan, sağ qalan Çavuş Aqil Mürsəloğlu Əhmədov. Aqilə alqışlayaq, Aqil. Bu şəhid anamlarının qarşısında baş əyirəm ilk öncə. Çünki siz bu vətən üçün yenilməz oğulları yetişdirmisiniz. İşğal, torpaqlarımı işğaldan azad etmədən bir silahlaşılma bu dünyada anına çıxacaq. Əsrdə yurt yerlərdir, göylərdə çıxarılır. Düşmən nəfəsini kəsildi, 2016 aprelində kəsildi. Düşmən libasına qədər qoldur həmin vaxt. Azadlığın şərbətin iç, şərbətin iç. İgid əskər, möhkəm dayan, möhkəm dayan. Azadlığın şərbətin iç, şərbətin iç. Çətin şərəfli günlər yaşadı. Amma şəhidlik hərkəsə nəsib olur. O bir ölümsüzlükdür. Allahın bəyinin seçdiyi, bu dünyadan getməyin ən şərəfli yoludur şəhidlər. Və bu günü yaşatmaq hər bir Azərbaycan insanının, hər bir Azərbaycan vətəndaşının ləyaqət, şərəf borcudur. Mən sizi Aqil Mürsəloğlu Əhmədov müstəqil Azərbaycanın ərazi bütövlüyünün qorunması yolunda vətəninə, xalqına göstərdiyi xidmətə, dərdlərin vətənpərvər ruhda yetişməsindəki roluna görə Vətən uğrunda İctimai Siyasi Qəzetinin və saytının adından ad günü münasibətinə təbrik edirik və bu fəxri fərmanla da təltif edirik. Məqsədimiz isə dünyada ermənilərin
apardığı saxta informasiya müharibəsinin qarşısını alma və Qarabağın işğaldan azad olunması üçün bütün ictimai-siyasi qüvvələri bir məqsəd ətrafında birləşməyə çağırmaq. Sizdən xahiş edirəm. Ola bilər biz, yaşımız elə yaşlı ki, hər şey ola bilər. Amma sizdən xahiş edirəm. Qarabağ işğaldan azad olunanda siz bu bayrağı onların vəfat elədiyi yerə sancarsınız. Çok sandalyeci. Buyurun, hediyenizi verin. Teşekkür ederim. Çok sağ olun. Ben hamınızı salamlayıram. Çok sağ olun ki, dəvətimizi qəbul edib gəldiniz və ən böyük sağ ol sizə düşür. Siz bizim qəhrəmanlarımızı yaşatdınız. Kitab bıraxmaq şəhidlər üçün. Bu çox böyük şey. Çox sağ olun. Önündə hər zaman düşmən titrəsin. Həmişə var olun mərd igidlərim. Dünyanın əl çatmaz hər bir zirvəsin. Fəth edib fatih ol, mərd igidlərim. Ordumuz intiqam hissini alsın. Bayrağı dünyada daim ucalsın. Adınız tarixdə əbədi qalsın. Ölə get, yaxşı yol, mərd igidlərim. Sinə Təşəkkür edirəm sizə. Mən heç vaxt sür tərəfdarı olmamışam. Füzuli Cəbrayil istiqamətində özümdə xidmət eləmişəm, Qaratəpə istiqamətində. Orada inanın Allaha, o Cocuq Məlcanlıda Kərim Məliyə gələnə qədər mən də kitab yazmaq istəyirdim, belə çizmə qərar eləmişəm. Orada o qədər şəhid məzarları var. Bir də mənə ən çox təsir edir, orada adsız şəhid məzarları var üstünə. Mina deyiblər ki, ermənilərin əlinə keçməz. O məzarlarım, o şəhid məzarlarım, adsız şəhid məzarları bizi Qarabağa səsləyir. Mən həmişə döyüş tərəfdarı olmuşam, bəyək cənab polkovnik dedi, döyüşməyə də hazıram və Azərbaycan xalqı qəhrəman xalqdır, öz torpaqlarını azad eləməyə qadirdir və onun müharibəsini, müharibə sənnaməsini yaradan belə müəlliflərə eşq olsun. Təşəkkür edirəm. Məhz bu cür qəhrəmanlıqların, bu cür səlmamələrin təbliği onların gənc nəsillərə çatdırılmasının çox böyük əhəmiyyəti var. Cəlif hanım, sizlərə təşəkkür edirəm. Kitabın redaktoru, hörmətli Rövşən Əhmədliyə təşəkkür edirəm. Və bir məsələni qeyd eləmək istəyirəm ki, mənə ilə bura çıxışa sövq edən də Cəlif hanım, mən senari lazım yox idi, özüm söz istədim. Mənim dostum, qardaşım Aqilin burada iştirakı, onun bugün ad günü olması. Aqil mənim qonşumdur. Biz bir küçədə yaşamışıq, böyümüşük və Aqil bugün mən diqqət elədim ki, mən onu hərbi formada birinci dəfə görürəm. Gördüm ki, onun mülkü formadakından uniformada, hərbi formada Aqil daha əzəmətli görünür. Mən Kursant Mirzəyev Əli, Leytinant Ağay Meyxanı yerdim. Leytinant Yar Əhməd Uğar Zaxanov. Burada, aramızda. Çavuş Rıza İvanar Üzeyiroğlu. Mən Kursant Novruzlu Qurba, Leytinant Yar Əhmədov Buqarı yerim. Mən Kursant Əhmədov Yardım, Çavuş Rıza İvanar Üzeyiroğlu yerim. Çavuş Mustafa Yedinar İbrahimoğlu. Mən Kursant Mövsüm Dövsal, Çavuş Mustafa Yedinar'ın yerine.
Çavuş Ələkbərov Nizami Səfiyoğlu. Burada, Ağabey Kursant. Mən Kursant Əzimov. Çavuş Nizami Ələkbərov Əliyev. Çavuş Həsan Bakşin Əlioğlu. Burada, Ağabey. Mən Kursant Qasımov. Çavuş Həsan Bakşin Əliyev. Çavuş Cavalı Fariz Şamiloğlu. Burada, aramızda. Mən Kursant Məhərrəmov Yusif, Çavuş Cavalı Farizin yerinə. Çavuş Əhmədov Aqil Mürsəloğlu. Burada, aramızda. Mən Kursant Nuri İbrahim, Çavuş Əhmədov Aqil yerinə söz verirəm ki, üstündə doğduğu, üstündə doğduğu, hava sunulduğu, hava sunulduğu, törəyini dağıtdığım vətənimin hər qarşı canım kimi, törəyini dağıtdığım vətənimin hər qarşı canım kimi, qanım kimi, qanım kimi, gözləməyim kimi qoruyacaqma, gözləməyim kimi qoruyacaqma, Azərbaycan adını daim yüksəklərdə saxlayacaqma, Azərbaycan adını daim yüksəklərdə saxlayacaqma, onun yarda qalmış arzularını doğrultacaqma, and içirəm. Onun yarda qalmış arzularını doğrultacaqma, and içirəm. Şərəf and içirəm. Şərəf and içirəm. Nasvan sıra and içirəm. Nasvan sıra and içirəm. Azərbaycan Respublikasına xidmət edirəm. Biz bu bayrağı Ağil qardaşım sizə emanet edirik. Teşəkkürlər. Teşəkkürlər. Ağil söz sizindir. Bayrağı sizə emanet edirik. Bütün kursantlara, burada olan və olmayan bütün hərbiçilərə öz minnətdarım, dərli minnətdarım. Gitməyiniz. Bəcərət hanım, gəlin ki, elə sonra verilməyəcəm. Anılarınızı da alıqacaq sən danış. Mən ilk öncə sizə təşəkkür edirəm ki, həm kitabın yazılışı ilə, toplanması ilə, ərsəyə gəlməsində çox böyük zəhmətiniz var. Mən şahidiyəm bütün olanları. Minnətdarım sizə. Və bura gəlmiş dəyərli şəhid qardaşlarımın və digər Azərbaycan ərazisi tövlüyü uğrunda canından keçmiş şəhid qardaşlarımın valideynləri, əzizləri, yaxınları var. Hər birinin qarşısında baş əyirəm. Bir dəfə yox, dönə-dönə baş əyirəm. Baş əyirəm ona görə ki, bu cür olublar və Azərbaycanın ərazisi tövlüyü uğrunda canından keçmiş minlərlə o qədər dəyərli qardaşlarımız olub ki, o cür evlatları yetişdirib boya başa çatdırmışlar. Bugün həm də bir neçə nəfər çıxdı burada ad günümlə bağlı ki, mən ad günümü ümumiyyətlə qeyd eləmirəm, ümumiyyətlə keçirmirəm. Bircə dəfə 99-cu ildə eləmişəm. Çünki ad günüm günündə də atamı dəfn eləmişik və ondan belə mən onu qeyd eləmirəm orada da ki, düşmən əlində mümkün olmuyor. Həyatım keçmə-keçdi olub, həqiqətən. Həm tarixində başıma gəlmiş hadisələrlə bağlı. Amma bütün bunlara baxmayaraq Allahıma dönə-dönə şükürlər həm də olsun ki, bu həyatı bu günlər mənə yaşadır. Mənimlə olan 7 qardaşımdan, 7 şəhid qardaşımdan bağlı bir neçə kəlmə deyim. O qardaşlar haqqında danışmaq bəlkə də günlərlə vaxt tələb olunar ki, onlar haqqında, onların iqidliyi haqqında, onların hər yola haqqında nələrsə danışır. Bu, hərbi tapşırıq idi və bunu bizə vermişdilər, biz də bunu canla başına yerinə yetirməliyik. Biz kəşfiyyətçiyik. Kəşfiyyətçi ölümün gözünü alır və həmin tapşırıq yerinə yetirmək üçün düşmən arxasına keçirsə, deməli, bir addım ölümün ola biləcəyini bilir və bunu bilə-bilə də həmin addımı atır. Çox sağ olsunlar ki, bizim
komandanımız Polkovnik Atay Başov ki, bu ehtimalı bize verdi ki, biz bunu doğruladık. Allah şükürler olsun ki, bugün aramızda da komandörümüzde. Ve orada bir şeyle geydirdiler ki, herkes danışır, biz herkes ayrı aralıkta öz çıkışını değil. Məncə herkesin sanki cevabını vermek mertesine kalır ama. Orada 7 şehit kardeşimin dəfni ilə bağlı, mən onların heç birini görməmişim. Mən yaralandıqdan sonra ani bir vaxtda yaram o kadar ciddiydi ki, ani bir vaxtda huşumu itirdim. Və sonradan olanları da sezə bilmədim. Uşaqlar bir xeyli müddət qayıdır və görürlər ki, çıxış yolu yoxdur. Və Allahu Əkbər deyərək, mən sonradan bir müddət orada məktublar, belə bütün informasiyaların yığılından mən belə nəticəyə gəldim. Deyərək, bir yerə yığılaraq özlərini qəhrəmancasını şəhid edilmişlər. Həmin o şəhidliyin elə bir zirvəsidir ki, bu düşmənə də təsir edir, bu alınmış avra, bu yaranmış vəziyyət düşmənə təsir edir və o düşmən də ki, öz əsgərlərinə nümunə olaraq mənim qardaşlarımı göstərmiş və yəqin ki, onlar kimi olmağı aşılamışlar. Belə ki, mən bir polkovnikin arası gəldim, yaxşı bir polkovnik. Bir vaxt mən orada olanda yatdığım, oturduğum kameraya gəldi və dedi ki, mən sənə ayrı heç bir sual verməyəcəm, bircə sual verəcəm, onun cavabını verir. Bircə onun düzdünə. Deyir ki, siz orada hansı hərbi politzanetiyalarda bu dərslər keçirdiniz ki, sizdə belə bir şücaiz, belə bir qəhrəmanlıq, belə bir ürək ortaya çıxdı. Mən də düşündüm ki, adi bir dərs, məndən ötürü bir adi bir dərs kimi gəlirdi. Sən demə, bu adi bir dərslər deyilmiş. Doğrudan da bunlar adi bir dərslər deyilmiş. Demək ki, o vaxt ordumuzda bugünkü qədər də hünər, belə nədir deyirlər, duğ,